إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وبعد محترم قرداشتار تكفيرين qaydalar, əhkamları barədə olan qaydalar kitabından 4-cü dərsimizə davam edirik. Və burada Şeyx 2-ci fəsildə Əhl-i Sünnəni təkfir məsələsində Əhl-i Sünnə ilə müxaliflərin arasında olan məsələləri gətirir. Yəni təkfir həm Əhl-i Sünnəyə görə necədir, həm də Əhl-i Sünnəyə müxalif olan firqələrə görə necədir. Və burada birinci gətirir ki, Əhl-i Sünnə təkfir məsələsində orta yoldadır. Necə ki, bütün məsələlərdə Əhl-i Sünnə vasatiyyə, orta yolu mövqeyini tutub, nə həm ifratdan, həm təfriddən uzaqdır, həm həddi aşmaqdan, həm səhlənkarlıq etməkdən uzaqdır. Eləcə də Əhl-i Sünnə və cəmaat təkfir məsələsində, küfür fəslində, təkfir məsələsində də orta yoldadır. Məsələn, Əhl-i Sünnə bu məsələdə xavariclərlə murciələr arasında orta yol tutub ki, belə ki, xavariclər böyük günah sahibini təkfir edirlər və onlar böyük günah sahibinin cəhənnəmdə əbədi olduğunu deyirlər. Onların qanlarını, mallarını halal edirlər və müsəlman rəhbərlər, əgər bir məsələdə haqqa müxalif olarlarsa, ona qarşı qılınca çıxırlar. Və bu haqda İmam Əşari Rahimahullah Məqalətül İslamiyyin kitabında deyir ki, İzə kəfəral imamu kəfəratır rəiyyə. Yəni, xavarişlərin rəylərindən biri budur ki, xavarişlər deyərlər ki, əgər imam kafir olarsa, onun əlinin altında, ölkəsində yaşayan hər kəs də kafir olar. Yəni, bu xavarişlərin rəyidir və ölkələri də darul küfrə çevirlər və bütün ölkənin əhalisi müşrik olar və onlardan yalnız kimi tanıyırıqsa, onun arxasında namaz qılarıq. Və eyni zamanda qiblə əhlini öldürərlər və onların mallarını götürüb, onları, uşaqlarını da, hər bir halda, qadınların uşaqlarını da əsir alırlar. Yəni, bu, xavarişlərin əqidəsidir, İslam alimlərindən olan, firqələr barədə yazmış alimlərdən olan İmam Əşari Rahimullah Məqalətül İslamiyyin kitabının 1-ci cild 116-cı səhifəsində bunu zikr edir. Bunun qarşılığında isə murciyalardır, hansı ki, onlar eytiqad edirlər ki, məsələn, qiblə əhlindən heç kəs təkfir eləmək olmaz. Yəni, heç bir halda insan, yəni, bir insanda müsəlmandırsa, bir insan müsəlman oldusa, heç bir halda müvəqqəti də olsa belə cəhənnəmə girə bilməz. Və eyni zamanda onlar da məsələdə nədən irəli gəlir? İmanın əslinin onlarda bir kütlə kimi olması, imanın artıb azalmasını qəbul etməmələrindən irəli gəlir. Yəni, onlar deyirlər ki, xavarişlər də eyni sözü deyirlər. Deyirlər ki, iman bir kütlə kimidir, nə artmır, nə azalmır. Yəni, xavarişlər deyirlər ki, imanın bir hissəsi gedərsə, hamısı gedər, kafir olar. Murciyalar deyir ki, yox, imanın bir hissəsi gedərsə, heç biri getməz, yəni olduğu kimi qalar. Yəni, imanın bir hissəsi getməsi mümkün deyil. Bu məsələnin də kökü eyni nöqtəyə etiqad eləsələr də sonradan onun təfsirində ixtilaf edib və hər iki firqə də azmışdır. Ona görə də bu arada İbn Cəuzi rahimehullah deyir ki, murciyalar haqqında deyir ki, murciyalar deyirlər ki, kim şəhadəti iqrar edərsə və bütün günahları edərsə heç vaxt cəhənnəmə girməz. Və bununla onlar səhih hədislərə müxalif olublar. Necə ki, hədislərdə gəlir ki, tövhid əhli cəhənnəmdən çıxarılacaqdır. Deməli, cəhənnəmdən çıxarılacaq sözündən nə başa düşülür? Onlar öncədən cəhənnəmə girmiş olacaqlar ki, bəzi tövhid əhli oradan çıxarılacaqlar. Və bu barədə də Şeyx Təlbis İblis kitabından 1-ci cild 103-cü səhifəsində zikr etmişdir. Amma Əhl-i Sünnə və Cəmaatın etiqadı nədir? Əhl-i Sünnə və Cəmaat deyir ki, iman
dillə, qəlbinə etiqad edib dillə tələffüz edib, əməllərlə göstərməkdir və bu da itayətlə artır, günahlarla iman azalır. Və əhlüsünnə və cəmaatın etiqadında imanın bir hissəsi gedərsə, günahlar səbəbindən hamısı getməz, əsli qalar. Və buna görə də onlar bu məsələdə orta mövqedədirlər. Mürciə və xavariclər arasında orta mövqe tutmuş olublar. Belə ki, onlar şirkdən aşağı günahlara görə insanları təkfir etməzlər. Əgər bir etiqad edirlər ki, əgər bir tövhid əhli ölərsə, günah üzərində israr edən, günah edən bir tövhid əhli ölərsə, o Allahın istəyi altındadır. Allah Azza və Cəllə istəsə onu rəhməti ilə cənnətə salıb, bağışlayıb cənnətə salar, istəsə də adilliyi ilə ona günahları miqdarında əzab verər və sonda yenə gedəcəyi yer yenə də cənnətdir. Və bununla eyni zamanda onlar heç zaman müsəlman başçılarla qılınc çəkməyi görmürlər. Əhl-i sünnə və cəmaatın əsaslarındandır, üsullarındandır ki, bu bizim əqidəmizdir ki, heç bir halda müsəlman başçıya nə qədər zülm etsə belə, nə qədər həddini aşsa belə, ona qarşı qılınc çəkməyi görmürlər. Və eyni zamanda əhl-i sünnə və cəmaatın üsullarındandır ki, onlara müxalif olanları təkfir eləmirlər. Nədir bizə müxalifdir deyə, hər hansı məsələn xavarişlər və yaxud sufilər və yaxud hər hansı batil bir firqə, təbii ki, onların mücərrəd bizə müxalif olduğuna görə biz təkfir etmirik. Əgər hər hansı bir firqə küfürdə həddini aşırsa, ona görə təkfir olunur. Əhlüsünnə usullara görə təkfir edirik, təkfir edəndə qaydalar çərçivəsində təkfir edir. Amma müxalif olduğuna görə deyil. Baxmayaraq ki, onlar bizləri təkfir edirlər. Necə ki, xavarişlər ya digər firqələr əhlüsünnəni təkfir etməsinə baxmayaraq, əhlüsünnə nəfsindən uyaraq onları təkfir edib qanlarını halal görmür. Əgər hər hansı bir əhlüsünnənin həmçinin usullarındandır ki, hər hansı bir şəxs küfrə düşərsə, onun üzərinə kafir hökmü vermək üçün mütləq şərtlərin toplanması, maniyələrin qalxması və hüccətin də onun üzərinə qaldırmasını şərt görürlər. Şeyx İslam İbn Teymiyyə deyir ki, min şən əhl-i bidə ənəhum yəftədiun əqvələn yəcəalunəhə vacibətən fiddin. Bidət əhlinin işindəndir ki, onlar yerində bir söz, bidətdə, yeni bidət sözlər çıxardarlar və onu da dində vacib şeylərdən sayarlar. Hansı ki, yaxud onu imanın əsaslarından sayarlar. Ona müxalif olanları, o bidətə müxalif olanları təkfir edərlər. Onların qanlarını halal görərlər. Necə ki, xavariclər, cəhmiyyələr, rafizilər, mötəzilələr və başqaları edib. Amma əhl-i sünnə deyir, heç vaxt bidət söz törətməzlər. Və on iştihadda xata edənləri də heç vaxt təkfir etməzlər. Hətta onlara müxalif olanlar onları təkfir edib, onları qanını halal görsə belə. Necə ki, xavariclər səhabələri təkfir elədilər, Əli radiyallahu anhın, Osman radiyallahu anhın təkfir elədilər, amma bununla belə onlar, səhabələr, xavariçləri təkfir etmədilər. Və bu da əhl-i sünnə və cəmaatın orta mövqidə, adil mövqidə olmasına bir dəlildir. Bu məcmu fətavədə Şeyx İslam İbn Teymiyyə 19-cu cild 212-ci səhifədə bunu zikr etmişdir. İkinci məsələ əhl-i sünnə və cəmaatın bu orta mövqədə olmağından sonra ikinci bir məsələ, danışacağımız məsələ odur ki, xavariclərin təkfir məsələsində istidlal yolu. Xavariclər nəyə əsaslanır? Hansı qaydalar əsasında təkfir edilir? Və sahabələrin bu məsələdə mövqeyi necə olmuşdur? Şək yoxdur ki, xavariclərin bidəti, yəni təkfirdə olan bu bidətin səbəbi onların su fəhmindən, yəni düzgün başa düşməməsindən irəli gəlirdi. Belə ki, onlar Quranın zahirin aslarını götürərək bu şəkildə hökm verirdi. Yəni onların ümumiyyətlə bu məsələdə yolunu azmalarının səbəbi, hansı ki, xavariclərin təkfir məsələsində Quran və sünnədə olan dəlillərdə oxuyub azmalarının səbəbi üç şeyə qayıdır. Birinci səbəb odur ki, onlar nasların zahirini götürüb, onu müqayyəd, yəni qeyd olunmuş, xüsusiləşdirilmiş naslara qaytarmırlar. Çünki Quranda naslar var ki, açıq aydın naslardır və bəziləri də var ki, mütəşabihdir. Biri var, muhkəm naslar var. Muhkəm nədir? Muhkəm hansı ki, onun açıq aydındır, bəllidir, dəlaləti bəllidir. Mütəşabih odur ki, ehtimal olunan naslardır.
Və Allah Azə və Cəllə Quran-ı Kərimdə buyurur ki, فَأَمَّا الَّذِينَ فِي قُلُوبِهِمْ زَيْغٌ فَيَتَّبِعُونَ مَا تَشَبَهَ مِنْهُ بِتِغَاءَ الْفِتْنَةِ وَبِتِغَاءَ تَأْوِيلِ. Amma qəliblərində xəstəlik olanlar Qurandan mütəşabih ayələrə uyarlar. Bununla onlar fitnəni istəyib, onu yozmağı istəyərlər. Ata deyib, وَمَا يَعْلَمُ تَأْوِيلَهُ إِلَّا اللَّهُ. Onun təvirinin, onun həqiqi təfsirində Allahdan başqa, yəni mütəşabih ayələrində həqiqi təfsirini Allahdan başqa kimsə bilməz. Məsələn, xavariclərin dəlil gətirdiyi Quran ayələrindən biri, məsələn, Allah buyurur ki, وَمَنْ يَعْصِ اللَّهَ وَرَسُولَهُ فَإِنَّ لَهُ نَارَ جَهَنَّمَ خَالِدًا فِيهَا خَالِدِينَ فِيهَا أَبَدًا. Kim Allaha və Rəsuluna asi olarsa, ona cəhənnəm əzabı vardır ki, o orada əbədi qalacaq. Onlar da xavariş dedi ki, hər bir günah eləyən, hər bir asi eləyən dindən çıxıb və o da elə ölsə, əbədi cəhənnəmlikdir. Bu ayənin zahirindən götürülür. Və yaxud başqa bir ayəni götürürlər ki, Allah təala dedi ki, bələ mən kəsəbə seyyiətən. Xeyr, əgər bir insan bir günah edərsə və əhatət bihi, o günah onu örtərsə və əhatət bihi xatiyyətuhu, günahı onu örtərsə və ulaik ashabun narihum fiha xalidun, onlar cəhənnəm əhlidir, onlar orada əbədi qalacaq. Şək yoxdur, bu ayələr ümumi ayələrdir. Və bunu onlar günah edənləri təkfir etməyə dəlil gətirirlər xavarişlər. Amma bunlar muhkəm ayəyə qayıtsaydılar, bu ayələri cəm etsəydilər, bu fitnəyə düşməzdilər. Məsələn, Allah təala Quranda buyurur ki, "İnna Allah la yaghfiru an yushrika bih və yaghfiru ma dun zalika limen yasha." Bütün vaid ayələri, yəni qorxuducu ayələri mütləq əhlüsünnənin usuludur ki, bu ayəyə qaytarmalıyıq. Bütün qorxuducu ayələri bu ayə, son söylədiyim ayəyə qaytarmalıyıq. Allah təala buyurur ki, Nisa surəsinin 48-ci ayəsində, həqiqətən Allah ona şərik qoşanı bağışlamaz, ondan aşağısını, şirkdən aşağısını istədiyinə bağışlayar. Deməli, Allah Təalanın bağışlamadığı tək günah şirkdir. Ondan başqa istənilən günah bağışlana bilər. Və həmçinin başqa ayədə Allah buyurur ki, "Və innallaha ləzu mağfirətin linnəs alə zulmihim." İnsanlar zülm etsələr belə Allah Təala onların zülmlərinə rəğmən məğfirət sahibidir. Yəni insan zülm edib günah etsə belə Allah Təala məğfirət sahibidir. Və bunlar bu ayələri cəm etmədikləri üçün onlar haqq yoldan məsələdə azmış olurlar. Və eyni zamanda onların ikinci problemi, yəni zahiri nasların zahirini qeyd olunmuş naslara qaytarmamaq. İkinci problemləri onların muhkəmlə mütəşabih ayələr. Belə ki, muhkəm ayələrlə mütəşabih ayələri cəm etmək məsələsidir. İbn Abbasdan soruşulurlar ki, xavarişlər barədə soruşulanda onlara Quran oxuyanda onlara nə baş verir? İbn Abbas radiyallahu anhəmə deyir ki, yu'minuna bi muhkəmihi, onlar muhkəm ayələrə iman gətirirlər və mütəşabih ayələrə ya ayələ gəldikdə isə onlar azırlar, haq yoldan azırlar. Və onların azma səbəblərindən üçüncüsü, Quranı öz havalarına görə təvil etmələridir. Quranı öz havalarına görə təvil etmələridir. Və buna da misallardan, dəlillərdən biri İmam Buxarinin rivayət elədiyi Sahih Buxarədə İbn Ömərdən getirir ki, İbn Ömər radiyallahu anh deyir ki, xavarişlər barədə deyərdir ki, onlar şirarul xalq, Allahın yaratdığı ən şərli insanlardır. Çünki onlar kafirlər barədə nazil olan ayələri möminlərin üzərində tətbiq edirlər. Baxın, subhanallah, necə də ki, onların etdikləri bugünkü gün xavarişlərin etdiklərinə oxşuyur. Baxın, yəni kök üsul verdi. Yəni, eyni ilə kafirlər barədə nazil olan o ayələri müsəlmanlara, möminlərə tətbiq edirlər. Və xavarişlərin, sonra şeyx gətirir, xavarişlərin təşkil məsələsində iki dənə misal gətirir, olmuş hadisələrdən ikisini gətirir və sonra da sahabələrin onlarla münazirəsini, yəni münaqişəsini gətirir ki, sahabələr də onlara necə cavab veribdir. Onlardan birincisi xavarişlərin, hansı ki, babası sayılan Zülxüveysranın Peyğəmbər sallallahu aleyhi və səlləmə inkar etməsi olur ki, ey Muhammed, adil ol. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, vay olsun sənə, əgər mən adil olmalıramsa, kim adil olar? Ömər radiyallahu anh onu öldürmək istəyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onun belindən insanlar gələcək, siz namazınızı onun namazının yanında təhqir etmiş sayacaqsınız. Orucunuzu onların orucunun yanında təhqir etmiş sayacaqsınız.
Və onlar Quranı oxuyacaq, boğazlarından keçməyəcək. Din onlar ox qabından çıxdığı kimi dindən çıxacaqlar. Və İbn Cəuzi rahimehullah deyir ki, bu xavariş İslamda çıxan ilk xavariş sayılır həmin insan. Və onun da problemi nə idi? Quranı öz nəfsinə görə təfsir etməsi və yaxud dəlilləri, şəriəti öz nəfsinə, öz ağlına görə yozması idi. Və bu səbəbdən də o insan yolunu azdı. Və Şeyx İslam İbn Teymiyyə deyir ki, xavaricilərin məzhəbinin əsli odur ki, onlar Quranı təzim edirlər. Ona ittiba etmək, ona uyumağı zənn edirlər. Lakin onlar sünnədən və cəmaatdan çıxıblar. Belə ki, onlar sünnəyə ittiba eləməyi görmürlər. Və elə zənn edirlər ki, sünnə Qurana müxalifdir. Ona görə də bəzi hökmlər, şəri hökmlər var ki, xavaricilər keçmiş, xüsusən keçmiş xavaricilər o şəri hökmləri inkar edirdilər. Necə ki, məsələn, oğrunun əlinin kəsilməsi kimi qədim xavaricilər bunu inkar edirdilər. Və deyirlər, oğurluq etmək böyük günahdır və böyük günah edən də kafir olubdur. Kafir də öldürülməlidir. Əlinin kəsilməsi doğru deyil. Yəni, bunlar bu şəkildə təbir edirdilər. Hətta Quran ayələrini belə təbir edirdilər. Amma baxaq, sahabələr onlarla necə danışırdılar. O sahabələr onlarla elmlə danışıb, elmi şəkildə onlara cavab veriblər. Məsələn, onlardan birincisi Əli radiyallahu anhunun mövqeyini göstərmək olar. Belə ki, Əli radiyallahu anhu hərurilərlə xavarişlər onu təkfir edəndə deyəndə ki, daha doğrusu Əli radiyallahu anhunun ikinci məsələdə, ikinci misal Əli radiyallahu anhunun xavarişlərin Əli radiyallahu anhunu təkfir etməsidir. Nə zaman ki, Əli radiyallahu anhu Maviyyə radiyallahu anhu ilə sülh bağlayır, onlar deyir ki, Lə hükmə illə lillə, Allahın hükmündən başqa hüküm yoxdur. Və Allahın hükmünlə hüküm verməyənlər kafirlərdir ayəsini dəlil gətirirlər Əli radiyallahu anhu qarşı. Əli radiyallahu anhu deyir ki, kəlimətü haqqin, onlar haqq kəlmə söylədilər, amma uridə bihi bihə əbatil. Bununla belə batili qəst elədilər. Və bununla, baxın, xavariş də subhanallah, Peyğəmbər s.ə.v-in cənnətlə müjdələdiyi bir insanı təkfir edirlər və onu küfürdə ittiham edirlər. Və bu buyurur, onlar öz ayələri də öz başlarına görə təbir edirlər ki, "Əl-ləzîne kəfəru bi rabbihim yə'dilun." Sonra Rəblərinə küfr edənlər ona şərik qoşdular. Və deyirlər ki, bir insan, bir hakim haqqla hökm verməzsə artıq kafir olmuşdur və kafir olan da Allaha şərik qoşmuşdur. Və bununla da onlara görə o rəhbərlər, müsəlman rəhbərləri onlar müşrik adlandırırlar. Niyə görə? Deyirlər ki, bunlar onunla müşrik olublar və bunu və Quranı da öz ağıllarına görə bu şəkildə təvil edirdilər. Amma baxaq görək, sahabələr onlarla necə münazara edib, necə münaqişə edib, onları necə susturubdu. Nə zaman ki, xavaricilər Əli radiyallahu anhu təkfir elədilər və onlar Əli radiyallahu anhu bir neçə məsələdə etiraz edirdilər. Birinci etirazları o idi ki, Əli radiyallahu anhu niyə görə Muaviyyə radiyallahu anhu ilə öz arasında bəzi insanları hakim olaraq, Amr-ı Muası və başqa sahabələri hakim olaraq seçdi. Niyə görə onlar hökm vermək üçün seçildi? Hökm Allahın olduğu halda niyə görə hökmü insanlara buraxdı? Hökm sahibi Allahdır, Allahdan başqasına hakim təyin edərsənsə kafir olubsan dedilər. Bu, bunların birinci şübhəsi idi. İkinci şübhələri xavarişlərin o idi ki, o sülh danışığında Cəməl döyüşündən sonra bağlanan, daha doğrusu Sıffin döyüşündən sonra bağlanan sülh danışığında Əli radiyallahu anhın Əmirəl-Müminin adını qarşı tərəf silməyi tələb edirlər və Əli radiyallahu anhın da silir. Bunlar da deyir ki, sən əgər özün Əmirəl-Müminin adını sildinsə, Əmirəl-Müminlikdən çıxdın və rəhbərlikdən çıxdın və kafir oldun. Və üçüncü şübhələri oydu ki, niyə görə sən Cəməl döyüşündə və Sıffin döyüşündə aldığın əsirləri geri qaytardın? Niyə görə əsirləri qaytardın və qənimətləri götürmədin? Bu üç dənə şübhə idi. Baxın, Əli radiyallahu anh bunlara necə cavab verir? Bunlara elmlə cavab verir. Bəlkə birinci olaraq şübhələrinə gətirir ki, Allah Təala Quranda buyurur ki, kişi və qadının barışması barədə. O in xiftum şiqaqa beynihimə fəb'atu hakaman min əhlihi və hakaman min əhliha in yurida islahan yuwafiqillahu beynihuma. Yəni iki nəfər arvad arasında barışıq yaratmaq üçün bir nəfər qadın tərəfdən, bir nəfər kişi tərəfdən hakim seçin deyir Allah Taala. Nisa surəsinin 35-ci ayəsində. Və Əli radiyallahu anh dedi ki, Muhammed sallallahu əleyhi və səlləm ümmətinin qanı
bir kişi və qadının barışmasından daha əzəmətlidir. Ona görə də mən insanları seçdim. Və ən o ki, qaldı adımın Əmr Əl-Müminin silinməsinə. Baxın, mənim etdiyimindən daha böyüyünü Peyğəmbər sallallahu aleyhi və sələm etdi. Hudeybiyyə sülhündə Peyğəmbər sallallahu aleyhi və sələm bismillah sülh bağlananda, Suheyl ibn Amrla Peyğəmbər sallallahu aleyhi və sələm arasında sülh bağlananda Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, bismillahirrahmanirrahim yazın. Onlar deyir ki, yox, biz bismillahirrahmanirrahim bilmərik. Suheyl deyir Məkkə müşriklərindən. Deyir ki, Bismikallahumma yazacaqsan. Peyğəmbər sallallahu aleyhi ve sellem əmr eləyir, Bismillahirrahmanirrahim sözünü sildirir, Bismikallahumma yazdırır. Sonra deyir ki, yaz ki, Muhammed Rasulullahla Qureyş arasında olan müqavilə. Deyirlər, yox, biz sənin Allah rəsul olduğunu bilsəydik, sənə müxalif olmazdıq. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir o zaman yaz ki, Muhammed ibn Abdullah yazdır. Muhammed ibn Abdullah deyir. Əli radiyallahu anh deyir, mən onu yazmaq istəmədim, pozmaq, daha doğrusu pozmaq istəmədim. Və Rasulullah sallallahu aleyhi ve sellem alıb özəli ilə pozdu. Baxın, Rasulullah sallallahu aleyhi ve sellem öz əli ilə Rasulullah kəlməsini pozduğuna görə peyğəmbərlikdən çıxdı mı? Yox. Necə olur ki, o peyğəmbərlikdən çıxmır və mən deyir, yəni Əli radiyallahu anh sözünün təfsiri budur ki, yəni mən Əmr Əl-Müminin kəlməsini pozmaqla Əmr Əl-Müminlikdən çıxdım. Və laqad kana lakum fi Rasulillahi usvatun hasana. Artıq Allah Rasulunda sizin üçün gözəl bir örnək vardır. O ki, qaldı üçüncü cavaba ki, qənimət. Qənimət içərisində, qənimətlər içərisində, əsərlər içərisində Muaviyyə radiyallahu anh gələn Ayşə radiyallahu anh var idi. Peyğəmbər s.ə.v-in zövcəsi müminlərin anası var idi. Sizdən biriniz Ayşə radiyallahu anh əsir götürüb cariyə kimi götürməkmi istəyir? Əgər kimsə onu halal görərsə artıq kafir olar. Çünki o sizin ananızdır, deyir. Və yox, əgər desəniz ki, o bizim anamız deyil, yenə kafir olar. Çünki Allah təala buyurur ki, "Ən-nəbi əvlə bil müminin min anfusihim." Peyğəmbər möminlərə onların özlərindən daha yaxındır. Və əzvacuhu ummahatuhum. Və onun zövcələri də möminlərin anasıdır. Kim bunu inkar edərsə, artıq yenə kafir olmuşdur. Bu sözdən sonra Musannaf Abdurrazzaq da gəlir ki, onlardan 20 mini tövbə edib qayıtdı. Yalnız 4 mini qaldı və Əli radiyallahu anh da o 4 minlə savaşdı. İkinci misal xavariclərlə münazirəyə, münaqişə ikinci misallar, tarixdə olan misallardır. Cabir radiyallahu anh münazirəsidir. Belə ki, Yezid el-Faqir rahimahullah tabiinlərdən olan deyir ki, mənə deyir xavariclərin fikri toxunmuşdu. Yəni xavariclərin fikrinə düşmüşdüm. Və biz böyük bir dəstə ilə çıxdıq ki, gedək həccə. Həcc edəndən sonra qılınçla müsəlmanlara qarşı çıxaq, vuruşaq. Və yolumuz təbii ki, Mədinədən düşdü və Mədinədə Peyğəmbər sallallahu əleyhi və səlləm məscidində Cabir ibn Abdullah radiyallahu anh gördük ki, insanlara hədis danışır. Bir dirəyə sökənib insanlara hədis danışır. Və Rasulullah sallallahu əleyhi və səlləmdən cəhənnəmilər hədisini danışdığını eşitdik. Cəhənnəmlər hədisindən məqsəd nədir? Qiyamət günü bəzi insanlar, müsəlmanlardan bəziləri, təvhid əhlindən bəziləri cəhənnəmə girəcəklər və şəfaət peyğəmbərlərin, salihlərin, möminlərin şəfaəti ilə onlar cəhənnəmdən çıxarılıb cənnətə atılacaqlar. Və onlara da ad olaraq cəhənnəmlər deyiləcəklər. Yəni cəhənnəmdən gəlmiş insan amma gələcəkləri yer yenə cənnət olacaq. Və deyib biz bunu eşitdikdə mən dedim ki, ey Allah Rasulunun səhabəsi, bu nə danışırsan? Allah təala Quran-ı Kərimdə buyurur ki, "İnnəkə mən tudxilin nərə faqad əxzeytə." Əgər sən kimisə cəhənnəmə salarsansa artıq o məhv olmuşdur. Başqa bir ayədə kulləmə aradu ən yaxrucu minhə uidu fiyə. Onlar hər dəfə çıxmaq, cəhənnəmdən çıxmaq istəsələr təkrar ora qaytarlarlar. Bu sənin danışdığın nədir? Bu Cabir mənə dedi ki, sən Quran oxuyursanmı? Dedim, bəli. Mənə dedi ki, sən Maqamul Mahmud ayəsini fəəsə ən yəbəsəkə Maqamul Mahmudə Allah səni Maqamul Mahmuda yüksəldəcək ayəsini oxudunmu? Dedim ki, bəli. Mənə dedi ki, yəni hansı ki Allah Taala o məqama onu yüksəldəcək. Dedim ki, bəli. Dedi ki, bax məqamı Məhmud odur ki, Allah Taala Peyğəmbər sallallahu əleyhi və səlləm şəfaəti ilə cəhənnəmdən insanları çıxardacaq. Və bundan sonra və onları cənnətdə bir çaya salacaq. O cənnətdə çayda yuyulandan sonra onlar təzədən cənnətə girəcəklər. Bu sözdən sonra mən öz cəmaatıma qayıdıb dedim ki, vay olsun sizə,
Heç olarmı ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabəsi onun Peyğəmbərin adına yalan danışsın? Və bu sözdən biz təsirləndik, Cabirin sözündən, və deyir, hamımız tövbə edib xavaric rəyindən döndük, yalnız aramızdan bir kişidən başqa. Ha, bu da göstərir ki, elmlə münazara, elmlə başa salmağın faydası zorla başa salmaqdan daha çox effekt verir. Ona görə də insanlara çalışıb həmişə bu məsələlərdə elmlə başa salmaq lazımdır ki, Quran və sünnə dəlilləri üzərində başa salmaq lazımdır ki, haqq üzərində sabit olsun. Allahdan an istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanak Allahumma bihamdik, əşhədən lə iləhə illə əntə, əstəğfirukə və ətubu ilik. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم